xanımlar və cənablar, efirdə 61 verilişidir. Bugün bizimlə oynayanlar. Keçən oyunda 1000 manat qazanan Bakıdan mühasib Akif Məhərrəmov. Lənkərandan maliyyə meneceri Əli Babazadə. Gəncədən poçtalyon Zəfər Orucov. Və verilişin aparıcısı Nərmin Knyazi qarşılayın. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə İctimai Televiziyanın efirində 61-i izləyirsiniz. Bu mövsümdə 61-də Azərbaycanın fərqli bölgələrindən müxtəlif yaşda olan intellektuallar yarışırlar. Hal-hazırda növbəti seçim oyunundayıq. Qaydalarımız dəyişmir. 2 raund oynayırıq. Sonda final raundumuz var. 61-ci cavabı səsləndirirəm və beləliklə günün qalibini müəyyənləşdiririk. İlin sonunda isə il ərzində ən yaxşı nəticə göstərmiş 3 iştirakçı məhz 5000 manat uğrunda mübarizə aparacaqlar. Gəlin, iştirakçılarımızı intizarda saxlamayaq, başlayaq, günün qalibini təyin edək. Beləliklə, ilk raund 6 mövzumuz. Saatlı mövzu. Quşlar. Külək mövzusunda oynayacaq. Bayraqlar mövzumuz var. Musiqiçilər. A-dan R-ə. A ilə başlayan və R ilə bitən sözlər eşidərik. Akif, ötən seçim oyununun qalibi sizidir. Seçimi də siz edirsiniz. A-dan R-ə 50. Atalar məsəlinə görə üzündən baha çıxa biləcək parça. Akif. Astar nədir? Astarı üzündən baha, nə isə baha başa gələndə istifadə edilən ifadədir. Doğrudur. Musiqiçilər 50. Günün sualı qarşınıza çıxdı. İlk raunddayıq. Hesabınızı yetəri qədər artıra bilərsiniz. Rəqiblərinizdən önə keçə bilərsiniz. 50 xalınız var indi. 50 xal. 50 xalla gedirsiniz. Əla. Mən isə günün fürsətinin cavabını səsləndirirəm. Piyanoda ifa etməyi 1966-cı ildə öyrənməyə başlayan Yapon xanım. 2023-cü ildə Bakıda özünün 10-cu qastrolunu keçirdi. Keiko Matsui kimdir? Doğrudur, Akif. Doğrudur, təbrik edirəm. Bayraqlar 50. 1972-ci ilə qədər bayrağında konturları təsvir olunan Asiya ölkəsi. Əli? Bangladeş nədir? Odu. Davam edək. Musiqiçilər 40. Mafiya ilə əlaqələrdə günahlandırılan Amerikalı müğənni. Xaç atası kitabında Mario Puzo onun Johnny Fontaine adı altında təqdim edib. Əli? Nina Rota kimdir? Xeyr. Akif? Sinatra kimdir? Bəli. Davam edin. Külək 50. Havanın küləksiz, tam sakit vəziyyəti dənizçilər üçün vaxtı ilə fəlakət idi. Hətta fəlakət ilə qafiyələnir də. Əli? Şəlakət nədir? Doğrudur. Musiqiçilər 30. Veteranı olan piyanoçu Paul Wittgenstein üçün Maurice Ravel'in sol əl üçün konsert bəstələdiyi müharibə. Piyanoçu təəssüf ki, sağ əlini itirmişdi. Akif? Birinci dünya müharibəsi nədir? Doğrudur, Akif. Davam edək. Quşlar 50. Yeni sahibinin bu ilin iyulunda bütün quşlarla vidalaşacağına söz verdiyi sosial şəbəkə. Əli? Twitter nədir? İndi həmin şəbəkə X adlanır. Doğrudur. Saatlı mövzu 50. Saatlı rayonunun 1965-ci ilə qədər bir hissəsi olduğu rayon. Akif? Sabirabad nədir? Bəli, odur. A-dan R-ə 40. Təşkilatın hesabatlarının düzgünlüyünü yoxlayan şəxs. Akif? Auditor kimdir? Doğrudur. Bayraqlar 40. Qəzəlləri Xəlil Rıza Ulutürk tərəfindən Şərqin Sənət Bayrağı adlandırılan Kərbəlalı şair. Akif? Məhəmməd Füzuli kimdir? Doğrudur. Külək 40. Osmanlı İmperiyasında Məkkə istiqamətindən əsən küləyə verilən 5 hərfli ad. Qiblə nədir? Beşək. Quşlar 40. Ola bilsin, adı qartal mənasını verən qədim Siena sözündən əmələ gəlmiş mifik quş. Zəfər? Feniks nədir? Deyil. Simurq nədir?
Saatli mövzu 40. Merkezindeki sütunu gnomon adlanan saat. Akif. Güneş saati nedir? Doğrudur. Adan Ere 30. İnşaat gipsinin diğer adı. Zəfər. Alibastır nedir? Doğrudur Zəfər. Bayraklar 30. Damında Militon Kantarya'nın güya Lezginka oynayarak Sovet bayrağını astığı məşhur bina. Reichstag nedir? Reichstag nedir? Doğrudur Akif. Devam edelim. Külay 30. Fırtınalarının gücünü ölçmek için Amerikan meteorolog Robert Simpson'ın şkalasından istifadə olunan iki okean. Ali. Atlantik ve Sakit nedir? Doğrudur Ali. Saatli mövzu 30. 1852-ci ildə Charles Shepard tərəfindən yaradılmış xüsusi saatın saxlanıldığı rəsədxana. Onun köməkliyi ilə dünyadakı saat qurşaqlarının fərqi hesablanmışdı. Əli. Greenwich rəsədxanası nədir? Doğrudur. Devam edin. Quşlar 30. Koreyalıların ətindən takalbi yeməyini hazırladıqları quş. Yemək çox acıdır. Ehtiyatla yiyin. Toyuq nədir? Musiqiçilər 20. Sağ əli ilə temp və ritmi göstərən, sol əli ilə isə dinamika və digər nüansları qeyd edən insan. Əli. Dirijor kimdir? Doğrudur, Əli. A-dan R-ə 20. Boeing 787 və ya Airbus A340. Hər ikisi Azalda var. Əli. Avialiner nədir? Böyük sərnişin təyyarələr belə adlandırırlar, doğrudur. Bayraqlar 20. Avstraliya bayrağındakı ən böyük ulduzun güşələrinin sayı çətin deyil, çünki say sadə ədəddir. Əli. Mümkündür ki, 5. Yox. Nədir? Akif. 7 nədir? 7 sadə ədəddir, doğrudur. Devam edək. Külək 20. William Shakespeare'in yalnız şimal və şimal-qərb küləkləri əsən zaman dəli olduğunu iddia edən qəhrəmanı. Zəfər. Hamlet kimdir? Məlum olduğu kimi, Hamlet özünü dəliliyə vurmuşdu. Doğrudur. Devam edək. Quşlar 20. Yoldaşları ruh quşunun balasını öldürən əfsanəvi dəniz səyahı. Buna görə canları ilə cavab verdilər. Akif. Sinbad kimdir? Odur. Saatli mövzu 20. 1977-ci ildə HP şirkətinin elektron saatlara quraşdırdığı hesablama cihazı. Akif. Kalkulator nədir? Bəli, doğrudur. Adan Eron. Torpaqdakı azotun miqdarını təyin etmək üçün cihaz. Zəfər. Agrometr nədir? Yox. Azotometr nədir? Devam edelim. Musiqiçilər 10. Belan soyadında bir hərfi dəyişdirən Rusiyalı müğənni. Zəfər. Dima Belan kimdir? Doğrudur Zəfər. Bayraqlar 10. Bayrağının mərkəzində xəyali xətt deyil, kondor quşu olan ölkə. Əli. Ekvador nədir? Doğrudur. Devam edək. Küləç 10. Payızda Yaponiyada Kogorashi soyuq küləyinin əsdiyi istiqamət. Zəfər. Şərq. Deyil. Şimal nədir? Buna görə soyuqdur. Devam edirik. Quşlar 10. Amazonietta Braziliensis ördəyinin yaşadığı materik. Akif. Cənubi Amerika nədir? Doğrudur. Saatlı mövzu 10. Dünyanın ən böyük saat sərgisinin keçirildiyi şəhər seçin. Bişkek, Basel, Bristol. Akif. Basel nədir? İsveçrə saatlar ölkəsidir, bilirik ki. Doğrudur. Beləliklə, ilk raundu başa vurduq. Gəlin, xallara nəzər yetirək. Zəfər, 0 xalla ekranı bitirirsiniz. Əli, sizin 200 xalınız var. Akif, 450 xalla hələ ki lidersiz.
Görək bu nəticələr ikinci raundda necə dəyişir? Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 izləyirsiniz. Biz artıq ilk raundu geridə qoymuşuq, ikinci raunddayıq və iştirakçılarımızı daha yaxından tanıyacaq. Zəfər, xoş gördük. Xoş gördük. Haqqınızda olan məlumata deyilir ki, sevdiyiniz üç şeydən biri qadınlardır, o biri yerlərdə yemək və qüvvə dayanır. Sizcə qadın böyük qüvvədir, yoxsa yemək? Ən böyük qüvvə hakimiyyətdir. Onların üçü bir yerdə olanda, əminim, qadın da ola bilər ki, həyatın başlanğıcı da, yarada da bilər həyatı, tuç deyə bilər. Aha, belə düşünürsünüz. Yaxşı, Zəfər, bəs indi hansı qüvvə çatışmır? Güclü oyuncularla oynayıram da. Uğurlar sizə. Sağ ol. Əli, xoş gördük. Xoş gördük. Siz necəsiniz? Yaxşıyam, təşəkkürlər. Yaxşısınız, həyəcanlısınız yoxsa yox? Yox, xeyr. Ya agresiv oyun tərzini sevirəm, bəlkə ona görə biraz elə görünür. Agresiyanızı yetəri qədər göstərirsiniz oyunda əslində. Koleksionersiniz bir də? Bəli. Nə koleksiyası yığırsınız? Əsasən banknot. Aha, ən dəyərli parçası koleksiyanızın? Dəyər mütləq, yəni onun marketplace, yəni ingilisə belə bir ifadə var. Onunla ümumiyyətlə mən hesab etmirəm. Yəni banknotun üzərində əks olunan tarix, oradakı portret, çox şey deyə bilər. Siz bunları müəyyən qədər əziyyət çəkərik. Yəni onu deyim, üzr istəyirəm. Buyurun. Yəni avroya qədər İtalyan bir banknotu var. 1997-ci il çapıdır. 500 min lira. Yəni üzərində Rafael Santin təsviri var. Yəni dəyəri əslində onun əziyyətlə tapılması. Onun dəyəri Rafael Santidir. Aha. Aydındır. Demək ki, dəyərli parça doğrudan da var koleksiyanızda. Əli, sizə uğurlar arzu edirik. Təşəkkürlər. Akif, yenidən xoş gördük sizi. Xoş gördük. Bugün necəsiz? Normal. Siz həyəcansız iştirakçımız idiniz da, deyəsən bizim. Bəli. Həyəcan hiss eləmirdiniz. İndi də hiss eləmişsiniz həyəcan. Yox, sadəcə oyun belə coşkusu var, amma həyəcan yoxdur. Həyəcan yoxdur. Rahat olub oynayırsınız. Yox, rahat mümkün deyil oynamaq, çünki oyun gərgin gedir. Aha. Gərək həmişə tonusda oynayasan. Akif, 100 illik yubileyinizi qeyd etmək kimi bir arzunuz var. Bəli, yəni məncə çox adamın elə bir arzusu var. Aha. Amma sizin üçün xüsusi arzulardan sayılır. Necə təsəvvür edirsiniz yubileyinizi 100-cü yaş gününüzdə? Onu belə təsəvvür edirəm ki, elə bir şeyin reallaşması üçün məncə tibbdə nəsə bir inqilab olmalıdır. Aha. Çünki insanların o qədər yaşamağı ehtimal azdır. Yəni, statistik insanlardan biriyəm. Ona görə əgər elə bir şey olacaqsa, düz elə vaxta var. Ümid edirəm ki, nəsə tibbdə bir inqilab olacaq ki, insanlar o qədər yaşaya bilsin. Kənardan izləyirsiniz, amma hansısa bir formada töhfə verməyi düşünürsünüz? O belə insandan aslı deyil. Yəni, Bulgakov demişkən, insan qəfildən fanidir. Ona görə bilmək olmur. Sadəcə bir arzu kimi onu yazmışam. Arzu kimi düşünür. Sadə bir arzudur. 100 il yaşayım. Bəli. Çox sadədir. Akif, ümid edirik 100 il yaşayarsınız. İnşallah. Uğurlar hər birinizə. İkinci raunddayıq artıq. Bilirsiniz, xallar hər an dəyişə bilər, nəticələr dəyişə bilər. Çünki bu raundda cavabların dəyəri 2 qat artmış şəkildədir. Beləliklə, gəlin ikinci raundun mövzuları ilə tanış olaq. Yemək haqqında hər şey. Muzeylər mövzumuz var. Pələnglər və şirlər. Prezidentlər. Hamam mövzusunda oynayacağıq. Və vəzir. Zəfər, buyurun, seçim edin. Prezidentlər saysan. 1977-ci ildə İsrail ilə sülh müqaviləsi imzalamış və ölkəyə Sinay yarımadasını qaytarmış Misir prezidenti. Əli. Ənvər Sadat kimdir? Doğrudur. Prezidentlər 60. Öz müddətinin sonuna qədər yaşamayan ABŞ prezidenti. O, həmçinin 20-ci əsrdə doğulmuş ilk ABŞ prezidentidir. Akif. John Kennedy kimdir? Doğrudur, Akif. Vəzir 100. Akif, bu qədər təsadüf olar. 90 xal. Baxın, ikinci raunddayıq. Həll edici məqamdır, anlayıram, siz rəqiblərinizdən öndəsiz, amma bunlar, bu xallar məbləğə çevrilir. Bəli. Yaxşı məbləğ də. Əks məbləğə də çevrilə bilər, yalnızam əgər.
Beləliklə, cavabı səsləndirirəm, diqqətli olun. Bir çox İslam ölkələrində Vəzir Əl-Bəhrin başçılıq etdiyi silahlı qüvvələr növü. Əl-Bəhr, yəni dəniz donanması, dəniz silahları qüvvələri nədir? Dəniz donanması nədir? Doğrudur, doğrudur. 600 xalınız var artıq. Bəli. Rahat ola bilərsiniz, davam edin. Hələ tezdir. Hamam 100. Gəncədə təkcə Cümə məscidini deyil, çökək hamamı da tikmiş memar. Şeyx Bəhaəddin kimdir? Prezidentlər 100. 2017-ci ildə prezidenti Sambo üzrə keçmiş dünya çempionu Xaltmagin Batulqa olmuş ölkə. Akif. Manqolistan nədir? Doğrudur, Akif. Pələnglər və şirlər 100. Qazaxıstanda populyasiyası bərpa edilmək istənilən pələng. Adına inansaq, bu layihəyə həm Özbəkistan, həm Türkmənistan, həm də Azərbaycan qoşula bilərdi. Turan pələngi nədir? Davam edək. Muzeylər 100. İncəsənət Muzeyində Mirzə Qədim İravaninin rəsimləri saxlanılan paytaxt. Vaxtı ilə rəssam onları İravandakı Sərdar Sarayı üçün çəkmişdi. Tiflis nədir? Seçim edin. Yemək haqda hər şey 100. Dədə baba qrupunun mahnısında qəhrəmanın "Yox, istəmirəm piti" deyərək öz həyat yoldaşından tələb etdiyi qeyradi yemək. Molotov kotleti nədir olmalıydı? Şey. Davam edirik. Vəzir 80. Səlcuq hökmdarları Alp Arslan və Məlik Şahın əfsanəvi vəziri açdığı mədrəsəni Nizamiyyə adlandırmışdılar. Əli. Nizam-ül-Mülk kimdir? Və ya Əli Əl-Həsən İbn Əli İbn İshaq Ət-Tusi. Doğrudur. Muzeylər 80. Post-Sovet ölkəsi, mədəniyyətinə həsr olunmuş muzey Kanadanın Saskatoon şəhərində yerləşir, görünür diasporanın işidir. Kanadada çox böyük Ukrayna diasporası var. Ukrayna nə də olmalıydı? Muzeylər 60. Əli, bu dəfə siz şanslısınız. Günün fürsəti ilə qarşı-qarşıyasınız. 360 xalınız var. Rəqibiniz sizdən yetəri qədər öndədir. Buyurun. Maraqlı olsun da, Vabank. Vabank gedirsiniz. Əla, olsun maraqlı. Diqqətli olursunuz. Günün fürsətinin cavabını yalnız sizin üçün səsləndirirəm. Ərəb nağıllarına həsr olunmuş Tunis Muzeyinin adında olan 4 rəqəmli ədəd. Təbii ki, 1001 nədir? Muzey isə 1001 gecə adlanır. Bəli, Əli, təbrik eləyirəm. Artıq 720 xalınız var. Davam edin. Tempi biraz salmaq olar. Prezidentlər 40. Üçüncü, həyat yoldaşı da Argentina prezidenti olmuş prezident. Lakin musicala layiq görülmədi. Akif. Juan Perón kimdir? Bəli, Akif, odur. Hamam 80. Süleyman Qanuninin həyat yoldaşı. Rəvayətə görə, Sultan onun üçün xüsusi hamam inşa etdirmişdi. Əli. Hürrəm Sultan kimdir? Hamam Hürrəm Sultan hamamı adlandırılır. Raksalana və ya Hürrəm Sultan. Bəli, doğrudur. Davam edək. Vəzir 60. 19-cu əsr şahmatçısı Max Bessel'in şahmat məsələsində vəzirlərin sayı. Onları elə düzmək lazım idi ki, biri digərini vurmasın. Əli. Bu tarixdə məşhur 8 vəzir məsələsi nədir? Doğrudur. Daha çox isə heç alınmaz. Davam edək. Yemək haqqında hər şey 80. Buryatların ətindən qutaba bənzər şarbin yeməyini hazırladıqları heyvan. At nədir? Pələnglər və şirlər 80. 4000 il tarixi olan şir ilə döyüş təsviri İraqda tapılmış Şumer epos qəhrəmanı. Akif. Gilqamesh kimdir? Bəli. Hamam 60. Rusiya imperiyasının paytaxtı Sankt-Peterburqun hamamlarını su ilə təchiz etmiş çay. Akif. Neva çayı nədir? Bəli, çay Sankt-Peterburqdan keçir. Davam edək.
Pələng və Şirlər 60. Şirə bənzər piyesə əsasında çəkilmiş Ürək-Ürək filmində Lena rolunu Lyubov Viralaynenin oynadığı dramaturg. Solmaz rolunu isə Valentin Aslanova ifa etmişdi. Rüstəm İbrahimbəyov kimdir? Yemək haqda yaşı 60. Şərqi Avropada lazanki yeməyinə çevrilmiş İtalyan təamı. Lazanya nədir? Doğru da, Akif. Vəzir 40. Tehrandakı ölümündən Yuri Tınyanovun Vəzir Muxtarın ölümü əsərində danışılan Rus diplomatı. Əli. Qribayadov kimdir? Doğrudur. Muzeylər 40. İspanya Milli İncəsənət Muzeyi Prada'nın yerləşdiyi prospekt. Prado və ya İspan dilində Paseo del Prado nədir? Pələncilər, prezidentlər 20. 1968-ci ildə istifadəsi üçün Chevrolet-in xüsusi DS Presidential avtomobil modelini buraxdığı prezident. Əli? Lyndon Johnson kimdir? Yox. Zəfər? Charles de Gaulle kimdir? Doğrudur, Zəfər. Seçim edin. Muzeylər 20. Səsi San Paulo İdman Muzeyinə gələnləri salamlayan futbolçu. Akif? Pelə kimdir? Bəli, doğrudur. Hamam 40. Hamamının bərpası, layihəsi İtaliyada təhsil alarkən memar Lev Dal tərəfindən işlənən vulkanla məhv olmuş şəhər. Akif? Pompei nədir? Vezuvi tərəfindən məhv olmuş şəhərdən söhbət gedir, doğrudur. Pələng və Şirlər 40. 19-cu əsrdə dünya hökmranlığı uğrunda mübarizəsi, köpək balığı ilə şirin döyüşü adlandırılan iki fövqəli dövlət. Böyük Britaniya və Fransa nədir? Yemək haqda hər şey 40. Vietnam yeməyi olan Kom Chin-in yumurtadan savayı əsas tərkib hissəsi. Əli? Tüyü nədir? Doğrudur. Vəzir 20. Pakistanda vəzirlərin deyil, yerli vəzir tayfasının şərəfinə adlandırılan rayon. Güman ki, bu tayfa türk kökənlidir. Vəziristan nədir? Davam edək. Hamam 20. Saunadan ora gedib çata biləcək hər kəs istifadə edə bilər. Məsələnə malik xalq. Akif? Fin xalqı nədir? Sauna fin hamamıdır, doğrudur. Pələng və Şirlər 20. Gerbində divar fonunda şir dayanmış yaxın şərqdəki şəhər. Akif? Yerusəlim nədir? Şir məşhur ağlama divarının fonunda dayanır. Doğrudur, Qüds nədir? Yerusəlim nədir? Davam edək. Yemək haqtaşı 20. İsveç şəhəri Tumbadan olan, xalası Avqustanın şərəfinə bulkalar yeyən ədəbi personaj. Ümumiyyətlə, yeməyi çox sevirdi. Axı, uçmaq yorucu işdir. Əli? Karlsson kimdir? Doğrudur, Əli. Beləliklə, biz ikinci raundu da burada başa vururuq. Gəlin, xalara nəzər yetirək. Zəfər, 20 xalla ikinci raundu bitirirsiniz. Əli, 940 xalla finaldasınız. Akif, siz isə 1040 xalla finala keçid edirsiniz. Qaydalara əsasən, mən mövzunu səsləndirirəm. Sizin isə fasilə ərzində vaxtınız olur ki, hansı xalları riskə atırsınız, bunu müəyyənləşdirəsiniz. Finalda oynayacağımız mövzu cəmi 5 hərf. Final raundunda görüşərik. Əziz izləyicilər, final raundunda hər birinizi xoşlayıram.
xoş gördük. Bugün burada növbəti seçmə oyununun qalibini müəyyənləşdirəcəyik. Yetəri qədər iştirakçıların vaxtları oldu ki, hansı xalları risk atırlar, bunu müəyyənləşdirsinlər. Mən birazdan cavabı səsləndirəcəm final raundunun. Əgər doğru versiyanı yazsanız, bu xallar hesabınıza əlavə edilir. Yanlış olduğu təqdirdə isə hesabdan çıxılır. Final raundunun mövzusu cəmi 5 hərf. Gəlin cavabla tanış olaq. Çəkisi 17 kiloqramdan çox olan mərmilər üçün Çar Rusiyasında qəbul edilmiş ad. 30 saniyəniz var. Vaxtınız bitdi. Versiyalarınıza nəzər salaq. Zəfər. Bomba doğrudur. O zaman çəkisi bir puddan çox olan deyirdilər. Hansı xalla gediş etmişsiniz onu da görək. 19 xalla gediş etmişsiniz, 39 xalla oyunu tamamlayırsınız. Zəfər. Əli. Sizin isə versiyanız. Pulya. Yanlışdır. Hansı xalla gediş etmişsiniz? Vabank getmişsiniz, risk eləmişsiniz. Sıfır xalla oyunu tamamlayırsınız, Əli. Təəssüf, Akif. Bomba doğrudur. Hansı xalla gediş etmişsiniz? 860 xalla gediş etmişsiniz. 1900 manatla bugünkü oyunun qalibi sizsiz, Akif. Təbrik edirəm, mərkəzə dəvət edirəm. Təbrik edirəm. Çox sağ olun. Yəqin ki, özünüzü çox yaxşı hiss edirsiniz. Bəli. Necə oldu ümumiyyətlə qərar verəndə ki, hansı xalla risk eləyirsiniz və s. Mən əlinin riskli oynadığını gördüm və əmin idim ki, vabank gedəcək. Özümü sığortalamaq üçün mən də onun maksimal gedişini bağladım. Aha. Və ona görə də riskiniz yaxşı mənalı nəticəsini verdi bəli, bu dəfə. Bəli. Nə düşünürsünüz? Növbəti risklərə getməyə dəyər? Davam edirsiniz bizlə? Məncə həyəcan dozasını aldım axır. Aha. Düzdür, mövsümün əvvəli də ola bilər ki, keçən il də tez getdim və mənim nəticəmi keçdilər. Ola bilsin, bu il də keçdilər, amma risk eləməyəcəm daha. Risk eləməyəcəksiniz. Amma doğrudan da yaxşı oyun nümayiş etdirirsiniz. Və davam eləyə bilərsiniz haradasa da bir neçə oyun yox. Eləmək olar, amma məncə diyanım. Diyanmaq istəyirsiniz. Bəli. Yerində qalsın istəyirsiniz. Yaxşı. Təbrik edirik ki, sizi 2900 manatınız var hal-hazırda. Bu o deməkdir ki, siz də bizim potensial finalçımızsınız. Bəli. Və vurğuluyum ki, böyük finalda bizim finalçılarımız məhz 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Növbəti potensial finalçımız isə tələbələr arasında Azərbaycan çempionu Mirheydər Həmzəyevdir. 7301 manatla finalçıdır. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə bizi izləyirdiniz. Növbəti həftə yeni bir seçmə oyununda görüşmək diləyi ilə. Hələlik!